separatçılar təslim olmaq əvəzinə silahlanır, Azərbaycanı təhdid edirlər. Son günlər Qarabağda süngər qazdırlar, minə basdırırlar, silahlanırlar. Əslində isə özlərinə qəbil qazdırlar. Bütün bu qanunsuz davranışların cavabını alacaqlar. Azərbaycan ərazi bütövlüyünü tam təmin edib yeni mərhələyə başlamaq üzrədir. Xankəndi, Xocalı və digər işğaldakı ərazilər Azərbaycanın yurisdiksiyasına qaytarılacaq. Ardından Zəngəzur dəhlizi açılacaq. Sərhədlərin müəyyənləşdirilməsi prosesi başa çatdırılacaq. Delimitasiya və demarkasiya işləri yekunlaşacaq. Bu təkcə bizim istəyimiz və iradəmizlə başlanmayacaq. Sadaladıqlarım dünya güclərinin də iradəsində və planında olan məsələdir. Azərbaycan qlobal güclərin böyük bir layihəsində vacib rol alan ölkədir. Yeni dünya düzəni Qarabağ məsələsinin kökündən həllini tələb edir. 44 günlük müharibənin başlaması, davam etməsi, miqyası və yekunu zaten hər şeyi açıb ortaya sərir. Prezident İlham Əliyev böyük əzm və zəhmətlə ölkəsini əlverişli mövqeyə çıxararaq qlobal güc mərkəzlərinin diqqətini bir məsələyə cəlb edə bildi. Onlara başa saldı ki, yeni projələri uğurla həll etmək üçün Qarabağ mütləq işğaldan azad edilməlidir. Cənubi Qafqazda sülh, əminhəmanlıq olmalıdır. Azərbaycan qüdrətli dövlət halına gətirilməlidir. Bu iş yarımçıq qala bilməz. Bəzi ölkələrin israrı və cığallığı bu möhtəşəm layihəni ləngidə bilər, amma aradan qaldırmaq gücündə olması ağlabatan görünmür. O zamanlar bu cür fikirlər maraq və təbəssüm yaradırdı. Çox adam gülüb keçirdi. Müharibədən sonra çoxları deyəndə ki, niyə Xocalı, Xankəndi azad edilmədi? deyirdik. O gün də gələcək budur. O xəyallarımız da gerçək olur. Ermənistan separatçılar nə etsələr belə xeyir olmayacaq. Xankənddə, Xocalıda Azərbaycan bayrağı dalğalanacaq. Qanunlarımız